bəli, qaynar xəttimiz də aktivdir. İndi ailəmlə bağlı zəng qəbul edəcəyik, amma hələlik əyləşmə orada. Rahat əyləşin də, qıraqda yıxılacaqsan bu dəqiqə. Rahat əyləş. Rahat əyləşin ki, biz bilək nə var, nə yox, qoşacağıq. Amma burada Xatirə xanım var, Süleymanova. Qəbələdən gəlib. Xatirə xanımın iddiası var, nəvələri qəyyumluğu sizdədir. Amma uşaqları atası istəmir, deymişsiniz. Uşaqlarla görüşürsün, uşaqlar getmir. Neçə yaşları var uşaqların? Biri 2-ci sinifə gedir. Otaqdadırlar, orada deyirlər. Biri 2-ci sinifə gedir, biri 4-cü sinifə gedir. Aha. Uşaqlar getmir, ailə təzyiq göstərir, gətirirlər məhkəməyə. 8-11. Məhkəməyə gətirirlər görüşə. O günlərim, axırı götürüb zəng eləmişəm icraçıya ki, daha bu qız partlayır ağlamaqdan. Mikrofona. Ata 2 dəqə həbsdə olub. Bir narkoman olub, oğurluq eləyib. Bir onlar olub gedibdir. Bəli. Uşaqlarla ünsiyyət atalığının narkoman və ya təbsizə yatmağına heç bir adiyyəti yoxdur. Müəllim, o uşaqlar orada çox fiziki təzyiq gördüyünə görə dünyasını dəyişdi. Qızımı... Qızınız rəhmətə gedib. Hə. Ona görə qəyimli sizdirdi. Hə. Qızımı qorxuzub onkoloji xəstə... Yer tutuldu, bir az həkim ucbasından rəhmətə getdi. Ondan ötə... Bəli. Xanım, siz nə istəyirsiniz? Bəli. Müəllim, mən bir xahiş edəm, köməkləm. Bu uşaq... Tağı müəllimə yazdıq. Bir ona gələcək, istəyiniz nədir? O uşaqları təzyiq göstərirlər. Uşaqlar ağlayır, qorxur, ata ilə görüşmək istəmirlər. Kifayət qədər yaşları var, istəmirlərsə istəmir. Heç kəs ona təzyiq göstərə bilməz. Uşaqların qəyumu niyə sizdədir ki, atası olurlar? 3 ildir ana boşanıb, mənlə yaşayırlar, uşaqlar ana. Boşansa bilə qəyumluq kimdədir, atada, anada? Məndə. Deyir də, məndə, Azərbaycan dinləyəsi məndədir. Yox, nənədə ola bilməz, ya, ata axı yaşayır. İndi uşaqların Ata özü müraciət eləməli idi ki, mən uşaqları himayəmə götürəm. Ata müraciət eləmədiyinə görə, nənə sakitcə gedib, bəli, uşaqları öz qəyumluğuna götürür. Bəli, uşaqları da dindir... Sənətlərlə, qanunla sizdədir. Bəli, uşaqları da qəyumluqdan gəlib, öydə dindiriblər, danışdırıblar, hamısı. Uşaqlar da deyir ki, biz nənəmiz deyirik, babamla qalırıq, mən öz kəndimdə məktəbə qoymuşam, məktəbə aparıram, məktəbə gəlir. Biri də, ikincisi də. Siz də ümumiyyətlə, ekspertlər buradasınız, yəni bizim studiyadasınız da hər halda. Yəni, verdik. Orada qayda qanun var ki, 7-10 yaşını keçir. Verdik də, o cavaba aldım ki, 8 yaş, 11 yaş hesabladıq da. Söhbət o deyil, Könül xanım. Bu dəqiqə söhbət odur ki, uşaqların kifayət qədər həyat ağım əlim. Yaşı var, 8, yəni soruşurlar, neçə yaşı var? Valla, mən şoxdayam ya, həqiqətən də. Qız 4-ci sinifdə oxuyur. Səhkiz 11. 11 yaşlı uşaq bir mənalı olaraq sözü keçəndir, səhkizin də keçərlidir. İndi burada olan uşağın neçə yaşı var? O 2-ci sinifə gedir, 9 yaşına keçib. 9 yaşına keçib. Keçib artıq, deyə səhkizin 9-a keçib. Atasını niyə görmək istəmir, dediniz? Deyir ki, bax, istəyəm, anamızı deyir, sən öldürmüsən. Anamızı qoyur. Öyrətmişsiniz də bəzi şeylər. And olsun, amin məllim. Qulaq asın, qulaq asın xanım. Baş üstə. Kim olursan ol, o onun doğma atasıdır. Ata da valideyni hüququndan məhrum edilmədiyi üçün, valideyni hüquqları məhdudlaşdırılmadığı üçün... Nə aləmiyyət ödümür, nə qızın sağlığı... Sən istəməmişsiniz, iddia qaldırmamışsınız. Qalxızmışıq. Aha. Qızım rəhmət getməmişsən, qalxızıq, o pul yığıldı, nə vermədi, bir ilə... Nə qədər pul yığıldı? Siz biraz İsmaili ləhcəsində danışırsınız. Qəbələdən gəlmişsiniz. Qəbələnin özündən. Nə qədər pul yığılıb, nə qədər borcu var? Bilmirəm, amma həbsdə onda 960 manat icraçımız oradan, o həbsxanadan tutdurub verdi. Nə qızımın cehizi vermədi. Dünən üçün cehizə girdik. Məlim, sizdən xahiş edəm, mənə bax, başa salın. Cehizə kömək eləyərim. Ondan ötə gəlmişəm. Qızımın bütün qızılların, bütün apeliyasiya məhkəməsi, şəkkə apeliyasiya məhkəməsi, hamısı sənətlər gəlmişəm, çıxardım. Dünən cehizə girəndə icraçım dedi ki... Kimdə icraçı? Təbiət müəllim. Dedi ki, dələsəliyi alırsan, ondan sonra gedib orada. Amma dedi, mən sənlə geyirəmsə, orada o qızın xalçası yoxsa, ustolu yoxsa, bizim ixtiyarımız çatmır istəməyə. Amma dələsəliyi al, ondan sonra. Biz dünənki cehizi saxladıq getməyimizi. Mən də götürüb amir məmin verişinə baxıram. Bura zəng elədim. Xanım, nə vaxt ölüb qız? Fevralın ikisi.
6 ay keçibdi vərəsəllikdən. Hələ yox, deyirəm tez almaq olur. Deyirəm, mən bilmirəm. Tez almaq olur. 3 ay keçəndən sonra da ala bilərsən. Mən yaşda almağa gəlmişəm. İndi icraçı düz deyir. Deyir ki, əvvəlcə. Bizə bax bu gördən də. İcra məmuru düz deyir. Deyir ki, əvvəlcə sən onun vərəsəsi sayılmalısan ki, onun adından həmin o tələb eləyə bilərsən. Hələ 6 ay keçməyib də dəvətə getməyin. Vərəsəlik haqqında şəhadətnaməni almamısınız hələ ona görə. Alın ondan sonra. Dünən deyiblər hələ. Dünən deyiblər ayın 10-una da mən onlayla. Tağı müəllim, dünən mənə deyiblər, onlayla ayın 10-u saat 2-yə məni yazıblar ki, o vələsəliyə haqqında gedir. Laf yaxşı, gedir. Müəllim, bax, qabağım dölüm, gəlin çəkiliş edəyim. O uşaqlara mənə təzik göstərəmsə, Allah mənə bəlavuz, mən balamın dərdini çəkirəm. Mən o qız havalanır, uşaq havalanır, bax, otağa salıb, atası polislə qorxuzub, deyib ki, polis daha, səhv qız qamiyonu, qız apa, burası o çıxdı. Uşağın bax, gətmişəm, gəlin həyətimə. Kəndə gəlin, aparın uşaqlara ayrı bir otaqda, harada işinizsə, çəkiliş edin, danışdırın, mən təzik göstərmə, mənim balamın dədi, 32 yaşında gəlin balam, dünyasını dəyişib, həkim ucbatında, onkoloji. Amma onkoloji idi də. Bəli, onu əməliyyət eləməli də ölmüş. O, sizdən 100% razılıq alıblar əməliyyətə. Aha, xanım, onu neynirik müzakirə eləyib? Əvvəla, Allah rəhmət eləsin, o xəstəlik var idisə, əməliyyət olub, sadəcə sizin pulunuzu alıblar idi, bilmirəm, soğorta ilə mi olunubdur? Onsuz da öz işini görəcəkdi, bunu kənara qoyaq. Məhkəmə qaydasında uşaqlar atıya verildi mi? Yox. Mənə verilibdir. Məhkəmə qətnaməsində var mı? O qətnə ayın 6-sı məhkəməmiz oldu. Hakim durquzdu danışdırmaya, dedim cənab hakim, mənə verib qəyumluq. Onda həmən qarşı tərəfin vəkilin tənqid elədi ki, bu uşaqların qəyumluğu nəniyə verilibdir? Baxmamış, niyə bu qərar çıxamışsınız? Bizi də ailə uşaq problemləri sədiri, komitəsi sağ olsun, Günel xanım, uşaqları məni atı ilə görüşdü, dedi ki, sən məhkumluq həyat yaşıb, atın məhkumluq həyat yaşıb, sən iki dəfə yaşıb. Neçə il yatıbdı? Oğlan 9 ay 15 gün, bir dəfə 15 gün qızımı döydüyünə görə... Yox, əşə olar, məhkumluq hesabı olmaz. Bir dəqiqə yox, burada bir məqam var, deyir qızımı döydüyü üçün də yatıb. Qızımı döyüb, onun uşaqların gözünün qabağında olub, da bu da var. Xanım, qızımı döyüb, qulağından sirqasını dağıtacaq, narkotik maddəyə verməkdir də. Onu polislər aparıb, bizə məlumat edib ki, polisdən qızımı gətirmişim. Bunları kənarlaşaraq, bu ümumi sözləri. Məhkəmə qətnaməsində qərara aldım 2 nöqtə yazır. Bildir, ayın altı olubdu məhkəmə. Kimə verildi o? Hələ almamışsınız. Hələ yox. Ona gəyin, mən bayaq o sualı səhəməyəm. Məhbət xanım, başınıza dönəm. Axı, bu uşaqla atanı istəyəm.